Həyəcan təbili çalınmasının vaxtı gəlib. Sadə insanlar bu lotereyaların qurbanına çevrilib. Azərlotereyanın əhaliyə kütləvi hücumu davam edir. Hər bir dayanacaq, hər bir metro çıxışı və ümumiyyətlə əhalinin sıxlığı olan ictimai yerlərdə Azərlotereya açıq və nümayişkarcasına faktiki soyğunçuluq həyata keçirir. Düşündürən isə odur ki, bu soyğunçuluğa reaksiya verməyə borçlu olan dövlət qurumları, hüquq mühafizə orqanı, niyə əhalinin talanmasına göz yumur? Bir ara səngimiş bu fırıldaqçılığa Azərlotereya 2-3 sinifləndirici uduş verməklə yeni nəfəs verib. Uşaq, böyük, qoca, cavan, qadın, kişi açıq şəkildə soyulur. İnsanlar bütün əmək haqlarının pensiyalarını son qəpiyinə kimi uduzub, acıyalavac qalır. Ailələrdə sosial gərginlik yaşanır. Məişət tarazlığı pozulur, ailələr dağılma səviyyəsinə çatdırılır. Məgər insanları, ailələri və qısası əhalini qorumaq dövlətimizin əsas vəzifə borcu deyilmi? Bəs onda dövlətimiz bu talançılığa niyə reaksiya vermir? Açıq şəkildə küçələrdə bu lotereyaların satışını dayandırmaq lazımdır. Ümid edirik ki, aidiyyəti qurumlar bu soyğunçuluğun qarşısını tezliklə alacaq. Mətni səsləndirdi jurnalist Yeganə Bağırova.